Düşmənə boyun əyməyən şəhidlərimizin adları xalqımızın qəhrəmanlıq salnaməsinə qızıl hərflərlə yazıldı. Adını tarixə yazan oğullarımızdan biri də Ceyhundur. Orucov Ceyhun Namazoğlu 1996-cı il dekabr ayının 17-sində anadan olmuşdur. Əslən Şamaxı şəhərinin Sis kəndindən olan Ceyhun Şamaxı şəhərinin Nağaraxana kəndində yaşayırdı. O, 2018-ci ildən etibarən Azərbaycan ordusunda gizir kimi xidmət edirdi. İkinci Vətən müharibəsində 2020-ci il oktyabr ayının 30-unda qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə ucalmışdı. Şamaxı şəhər şəhidlər xiyabanında dəfn olunmuşdu. Məkanın cənnət, şəhadətin mübarək olsun, nur üzlü şəhidimiz.